Topaz Premier Liqasının 15-ci turu çərçivəsində keçirilən Qarabağ Neftçi qarşılaşmasında Bakı təmsilçisinin yeni transferi Namiq Ələsgərovun ilk 18-likdə olmamasının səbəbi aydınlaşıb. CBC Sporta müsahibə verən Qarabağın çalışdırıcısı Qurban Qurbanov hücumçunun onun komandasına qarşı oynamamasını centlmen razılaşma ilə xahiş etdiyini bildirib. Bu sırf rəhbərliyin təklifi idi, bizim rəhbərliyin, hansı ki, belə deyək, yəni biz bu futbolçunu təmənnasız verdik bu komandaya, çünki bu futbolçunun müqaviləsi var idi. Bilirsiniz, biz bu oyuncunu 3 il əvvəl yəni götürmüşdük komandaya və belə onlar xahiş elədilər ki, bəs heç olmasa bizə qarşı oynamasınlar, yəni belə bir rəhbər Neftçiyə bir bugün hər hansı bir kömək deməzdim, yəni bu oyuncunu onları təmənnasız verək, heç olmasa bizə qarşı oynamasınlar. Qarşı tərəfin razılığına baxmayaraq, bunun sadəcə qeyri-rəsmi xarakter daşıdığını və müqavilədə qeyd olunmadığını da xatırladaq.